Her il bayram edir eller bu günü. 8 Mart beynəlxalq qadınlar günü. Hediye verəndə gülü çiçəyi, sevinçdən atlanar qadın ürəyi. Sevinir, şadlanır ana bacılar, bir an unudulur ağrı acılar. Bayram libasında süfrə açılar, hər evə bəzəkdir bizim qadınlar. Bu şadlıq, bu sevinç yaraşır sizə, hər bir ziynət vermiş yaradan sizə. Qeyrətə, namusa, iradənizə alqışlar deyilir bizim qadınlar. Sizdə bir nəvaziş, bir mərhəmət var. Sizin laylanızla yatar balalar, elə bir körpəni ofsunlayırlar. Nə yaxşı varıymış bizim qadınlar. Ey bahar çöhrəli, əziz qadınlar, xoşbəxt keçirəsiz neçə bayramlar. Bütün kişilərdən bir təvəqqam var, hörmətə layiqdir bizim qadınlar, alqışa layiqdir bizim qadınlar.